Expo 2020 Dubai Beynəlxalq sərgisi çərçivəsində Azərbaycan turizm həftəsinə start verilib. Heydər Əliyev mərkəzinin təşkilatçılığı ilə keçirilən həftə çərçivəsində Azərbaycanın milli pavilyonunda müxtəlif tədbirlər keçiriləcək. İlk olaraq Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu tərəfindən Azərbaycanın agro və qastroturizm imkanları təqdim olunub. Tədbirdə iştirak edən Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengschmidt mart ayına qədər davam edəcək sərginin Azərbaycanın çoxsaylı turizm imkanlarının təqdimatı üçün mühüm platform olduğunu qeyd edib. Onun sözlərinə görə 2020-ci ilin mart ayının sonuna kimi milli pavilyonda Azərbaycanın təbliğinə həsr olunan silsilə tədbirlər keçiriləcək. Expo 2020 Dubai Beynəlxalq sərgisində bu həftə Azərbaycanın ilk həftəsidir. Biz insanları Azərbaycan pavilyonunda keçirilən tədbirlərə iştirak etməyə dəvət edirik. Burada Azərbaycan təamlarının dadılması üçün imkan yaradılıb. Həmçinin B2B təqdimatlar keçirilir. Növbəti Azərbaycan həftəsi noyabr ayında keçiriləcək. Ümumilikdə bu həftə turizm və səyahət həsr olunub. Bütün ölkələr bir yerə toplanaraq bu həftəni gözəl qeyd edirlər. Mart ayının sonuna qədər burada müxtəlif tədbirlər keçiriləcək. Bu gözəl Azərbaycan pavilyonundan Azərbaycanı və onun çoxsaylı turizm imkanlarını təbliğ etmək üçün istifadə edəcəyik. Açılışda həmçinin Azərbaycanın agro-qastroturizm potensialını özündə birləşdirən Avropa İttifaqının maliyyə dəstəyi ilə ərsəyə gələn Slow Food Beynəlxalq layihəsinin Dad Gəmisi adlandırılan milli turizm məhsulunun təqdimatı da keçirilib. Və həmin məhsulun çox dəyərli elementlərindən olan Azərbaycanın dünyanın dadlar gəmisi siyahısında 31 dənə qeydiyyatdan keçmiş biomüxtəlif nümunəsinin hazırlanmış özümüzün ilk milli dadlar gəmisi menyumuzu təqdim elədik. Bu menyu vasitəsilə biz biomüxtəlif nümunələrimizi insanların, turistlərin mətbəxlərinə daxil edə bildik və onların Azərbaycanın yabanı, dağlarda bitən, icma tərəfindən istehsal olunan bu nümunələri haqqında fikirlərini öyrənə bildik və əlbəttə ki, Azərbaycanın turizm potensialına bir daha baxa bildik. Milli pavilyondakı interaktiv elektron vasitələrdə Azərbaycanın tarixi, coğrafiyası, mədəniyyəti, müasir incəsənəti və digər mövzularda video çarxlar təqdim edilir. Eləcə də Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın iqtisadi və sosial sahələrdə davamlı inkişafı və innovasiyalar, 44 günlük vətən müharibəsi nəticəsində işğaldan azad olunmuş torpaqlarımızda aparılan quruculuq işləri haqqında məlumat verilir. Turizm həftəsi çərçivəsində yarım səhradan sıx meşələrə başlıqlı Bakı, Lənkəran və Əlirikə əhatə edən cənub istiqaməti, ən aşağı nöqtədən ən yüksəkliklərə başlıqlı Bakı, Xızı, Quba və Qusarı əhatə edən şimal istiqaməti, qədim izlər heyrətamiz mənzərələr başlıqlı Bakı, Şamaxı, İsmayıllı, Qəbələni əhatə edən şimal qərb istiqaməti, müalicəvi təbiət ilham verici tarix başlıqlı Bakı, Gəncə, Naftalan və Göygölə əhatə edən qərb istiqamətinin turizm potensialını nümayiş etdirən təqdimatlar keçiriləcək. Oktyabrın 1-dən start götürən sərgi 2022-ci ilin 31 mart tarixinə dək davam edəcək.